Salam əziz, gözəl, dəyərli izləyicilər. Bu gün sizə Qoç bürcünü təqdim edirəm əzizlərim. Bax, əziz, gözəl, cəsur qoçlar. Çox cəsur, enerjili, hər zaman lider olmağa, irələməyə, qalib gəlməyə hazırsınız əzizlərim. Bu həftə sizi böyük dəyişikliklər, gözlənilməz hadisələr, mühüm qərarlar gözləyir sizi. Odur ki, biraz diqqətli olun. İmpulsiv qərarlar vermədən əvvəl addımınızı məntiqlə, ağılla düşünərək addımlar atın. Bu həftə sizi iş, sevgi, maliyyə, dostluq, münasibətləri baxımından ciddi sınaqlar, bir də fürsətlər gözləyir əzizim. Bax, bu həftə bəzilərinizin, inanın, bax, Marsın gücünün təsiri enerjinizi yüksəkliyi olacaq. Lakin bəzən əsəbi, səbirsiz ola biləcəksiniz. Tələsik qərarlardan çalışın bu həftə, çəkinin. Yeni başlanğıclar, qarşınıza yeni imkanlar çıxacaq. İş münasibəti və şəxsi layihələrlə bağlı böyük addımlar ata bilərsiniz. Bəziləriniz işlə əlaqəli CV verə bilərsiniz və ya iş axtararaq bir yaxınınızdan, bir tanıdığınızdan bir iş xəbəri eşidə bilərsiniz. Şəxsi həyat, karyer arasında bir balans yaradacaqsınız. Bu həftə iş, şəxsi həyat arasında seçim etməli olacaqsınız bəziləriniz. Keçmişlə bir üzləşmə ola bilər. Unutduğunuz və ya həll etmədiyiniz bəzi məsələlər yenidən elə bir gündəminizə gələ biləcək. Başınızda, karyeranızda bəziləriniz böyük dəyişikliklərlə, dəyişiklikləriniz ola biləcək əzizlərim. İnanın ki, liderlik keyfiyyətləriniz parlayacaq. İşdə sizi yeni vəzifələr də gözləyə bilər əzizlərim. Rəhbərlik edib sizin potensialını görəcək və sizə daha məsuliyyətli bir işlər tapşıracaq. Karyerla bağlı yeni fürsətlər, əgər iş dəyişimi düşünürsünüzsə bəziləriniz, bu həftə düzgün addımlar atmaq üçün yaxşı bir həftə olacaq, yaxşı bir zaman olacaq. Bax, iş yerində intriqalar. Bəzi həmkarlarınızla aranızda fikir ayrılığı yarana biləcək. Biraz sakitlə, ağılla davranaraq, çünki sizə qarşı oyun oynayanlar var ki, yəni oyun oynaya bilərlər sizə qarşı. Bax, maliyyə baxımından da gözlənilməz xərclərə biraz hazır olun. Planlaşdırılmamış bir ödəniş və ya investisiya ehtiyacın yarana bilər. Yəni, buna görə biraz diqqətli olun. Bax, sevgi münasibətlərində biraz gərginliklər, sürprizlər, subay qoçlar üçün yeni tanışlıqlar gözlənilir. Xüsusilə həftənin ortasında gözlənilməz romantik bir tanışlıq baş verə biləcək. Bax, keçmişdə münasibətləriniz olduğunuz insanlardan geri dönüşü ola bilər. Əvvəlki sevgilin yenidən sizə mesaj ata bilər. Yenə də diqqətli olun. Keçmişdə sizə üzən insan yenə eyni şeyi edə bilər. Elə bilməyin ki, insan gedər, nə bilim, başı hər əziyyət çəkər, qaydanda dəyişilər, başqa cür olar. Xeyr, o necə olubsa da elə də gedəcək əzizlərim. Yenə də barışmağa qəbul edib etməmək sizdən asılı ola biləcək. Bax, biraz duygusal partlayışlara diqqət edin. Bəzilərinizin içi o qədər doludur ki, yəni qabar atarı insan dolar, sinəsi sözlə dolar, istəyər ki, boşalsın. Əgər yeni biriləri ilə görüşürsünüzsə, münasibəti tələskənliklə pozmamaq üçün biraz ağır, səbirli olmağa çalışın. Çünki burada sizin bu sevginiz bitə bilər, axıra kimi gedə bilməz bəzilərinizdə. Hər şey ya çox yaxşı, ya da çox gərgin ola bilər bu həftə. Yəni, bu həftə bəzi münasibətlərinizdə ehtiraslı anlar ya da ciddi mübahisələr yaşana biləcək.
Böyük qərarlar üçün yaxşı bir həftə deyil əzizlərim. Evlilik, ayrılma ya da ciddi addımlar atmaq üçün bu həftə uyğun deyil əzizlərim. Sosial həyatınızda baxırsınız və ya dostlarınıza ki, kimə güvənə bilərəm? Yəni o qədər bəzi insanlarda güvənsizliklər gördünüz ki, o qədər insanlara qarşı güvənsiz oldunuz ki, yeni insanlarla tanışlıq, ətrafına yeni insanlar daxil olur. Onlardan bəziləri sizə fayda verə bilər, bəziləri sizə geri çəkməyə çalışa biləcək. Dostlar arasında gərginliklər ola biləcək. Bir dostun, rəfiqən sizə yalan danışa bilər, sizə qarşı gizli bir plan qura bilər. Bax, inanın ki, deyir, insanı ağacı qurtardan yeyir, içindən yeyir. Ağac baxırsan gövdəli, gözəl, amma birdən-birə yıxıldı. Nədir? Onun içindən yeyildi. Ya dostdur, bu sən dostun, sənin hər planı, hər bir şeyi bilirsə, kənar nə bilir ki? Əlbəttə insanı bəzi dostlar, hamıya şamil deyil dostlara, bəzi dostlar var. Bax, bu həftə də sizin arxanızca, yəni dostunuz arxanızca bir iş görə bilər. Yəni sizi geri çəkməyə çalışan insanlar var. Yəni plan qura bilər dostun. Gözlərini biraz açıq saxla, 4 aç. İnsanları yaxşı analiz edin, çalışın. Bu həftə kiminsə sözlərinə həddindən artıq inanmaq düzgün olmaz sizlər üçün. Hər kəsi çalışın, diqqətlə müşahidə edin. Çünki var elə bir insanlar ki, sizə qarşı yalan danışa bilərlər. Düzgün strategiya lazımdır, maddiyyatla, maliyyə ilə əlaqəli gözlənilməz xərcləriniz ola biləcək. Elektronika, avtomobil və ya evlə bağlı qəfil xərclər çıxa biləcək. Yəni maşınınıza da bir xərcləriniz çıxa bilər, ehtiyatlı olun, artıq pul xərcləməyin, çalışın. Bax, investisiyalar üçün yaxşı vaxt deyil. Əgər pul qoymaq və ya iş qurmaq planınız varsa, hər şeyi yaxşı analiz etmədən addım atmayın. Bax, ziyana düşə bilərsiniz əzizlərim. Yeni iş və əlavə qazanc mənbəyi ilə bağlı fürsətlər çıxacaq. Bunları dəyərləndirmək üçün yaxşıca düşünəcəksiniz. Güclü bax, bir qoç qadını çıxdı. Özünə aid olanı özünüzə çəkəcəksiniz, qərarlı olacaqsınız. İşin içindən çıxa bilmədikləriniz var. Ailə içərisində danışıqlar ola biləcək. Boş-boş danışanlara artıq fikir verməyəcəksiniz. Psixoloji durumlara gəlib çata bilərsiniz bəziləriniz. Qərarlısınız. Həyatınızda bəzi sirlər var, bəzinizdə. Bəziniz o sirləri çıxarmaq istəmirsiniz. Haqsızlıqla uğradınız. Bəziləri üçün, bəzilərinin qarşısında əzizlərim, gülüb danışaraq, yəni gülüb keçmək zorunda qaldınız bəzilərinin qarşısında. Biri bir peşman ola bilər, arxanızdan peşman olub qaça bilərlər arxanızca. Biraz negativ enerji var üzərinizdə bəzilərinizin. Bəzi insanlarla dostluq aparmaq istəməyəcəksiniz. Qarşı cinslə gözəl diyaloqlarınız ola bilər. Özünüzə haqlı çıxarmaq istəyəcəksiniz. Səbirsiz. Bəzi insanlar var ki, qarşınızda onları yəni qulaq asmaq istəməyəcəksiniz hətta. Yaxşılıq etməyi sevirsiniz, lakin çoxuna yaxşılıq edirsiniz. Lakin necə olur? Siz qoçular yaxşılıq edirsiniz, pislik görürsünüz. Əlinizlə çörəyi verirsiniz, düşmən çıxır sizə. Bəzilərinizdə bax belə çıxır əzizlərim. Bax, biriləri sizdən gizləyir, digər insanlara elə danışır ki, qarşısında olan, çevrəsində olan insanları təəccübləndirə bilir öz danışığıyla. Hamı da onu dinləyir. Siz onun yalanlarını çıxaracaqsınız, biləcəksiniz. Sizinlə görüşmək istəyən var. Gizli bir sevgiyə diqqət edin. Gizli bir sevgi. Onun qarşı tərəfin evli olub olmadığını bilə bilməzsiniz. Araşdırın. Gizlədə bilər sizdən. Diqqət edin. Bax, çalışın bu həftə sədəqə verin. Dost çevrənlə paylaşmaq istəyəcəksiniz. Diqqət edin paylaşanda da. Gerçək dost olmaya bilər qarşınızdakı. Bir qadınla bir anlaşma ola biləcək, təkliflər gələ bilər. Bir təklif gələcək, ona imza ata biləcəksiniz. Gözəl təkliflər gələcək. Sevgi təklifi də ola bilər.
Nişan hakkında bir söhbət ola bilər. Bayramdan sonra bir nişan etmək istəyəcəksiniz və hazırlıq görəcəksiniz. Göz bölgəsində, baş bölgəsində ağrılarınız ola bilər. İş çevrəndə biraz qarmaqarışıq, biraz buğa, qız, oğlaq bürcündə olana diqqət edin. Sizə zərər verə bilər, sizə zərəri deyə bilər. Aldadılma, yalan danışan sözlər ola bilər. Ailə içində biraz diqqətli olun, anlaşmamazlıqlar olacaq, rəqiblərinizin fərqindəsiniz, güclü rəqibləriniz var, qərarlaşıb onlardan uzaqlaşacaqsınız. Neysə, zamanı gəlmiş, gözlədiyiniz bir iş, bir xoşbəxtlik sizi yəni sevindirəcək bir qeyd etmə ola biləcək, dəstək alırsınız. Çevrəndəki bəzi çətinliklərin inanın öhdəsindən gələcəksiniz. Birilərlə inadlaşma, qapını vurub çıxacaq. Bəlkə də övladınızdır, sizi axıra kimi eşitmədən, yəni hövsələsizdir. Anidən hər şeyi kəsib ata bilərsiniz, ani qərarlar verə bilərsiniz. Həddindən artıq çalışın, stresə girməyin, stresdən uzaq olun. Bu həftə beyniniz, bədəniniz gərginliyin, yəni təsirinə düşə bilərsiniz, gərginlik təsirinə düşə bilərsiniz, gərginlikdən uzaq olun. Rahatlanmaq üçün biraz havada kəsin, nəfəs texnikalarının faydası ola biləcək. Nəfəs darğınlığı ola bilər bəzinizdə, baş ağrıları, yuxusuzluq. Həddindən artıq düşünürsünüz. O düşündükcə stres sizə təsir edir. Yuxu rejiminizə diqqət edin. Bəziləriniz çox gec yatırsınız, yuxunuz yoxdur. Dostlarınızı seçərək diqqətli olun. Hər kəs sizin uğurunuzu istəmir, əzizlərim. Lazımsız, yenə deyirəm, xərclər etməyin, sürprizləriniz ola biləcək. Sevgi münasibətlərində biraz sakit olun. Yəni, əgər partnyorunla problemlər varsa, bu həftə onların böyüməsinə imkan verməyin. Diqqətinizə görə də var olun, sağ olun, həftəniz çox uğurla keçsin, əzizlərim.